Salam hörmətli kanal izləyicilərimiz. Xırdalan şəhərində 119 saylı dayanacağa yaxın yeni bir həyət evimiz çıxıb satışa. Həyət evimiz 3 otaqdan ibarətdir. Qarşısında belə bir balaca həyəti var. Həyətin üstü navesdir. Ev 3 otaqdan ibarətdir. Qiyməti də çox münasibdir. Evdə son tamamlama işləri gedir. Ev alıcıya hazır vəziyyətdə təhvil verilir. Baxın, burada otaqları sizə göstərirəm. Otaqların biridir. Burada digər otaqdır. Yəni, döşəmənin laklanması və qapılar qalıb. Onlar da hazır vəziyyətdə alıcıya təhvil verilir. Burada isə üçüncü otaqdır. Burada mətbəx yerləşir. Mətbəxin işığı olmadığı üçün göstərə bilmirəm. Yəni, otaqlar hamısı girişi dəhlizə açılır. Burada sanitar qovşaqdır, kafelə vurulub hazır vəziyyətdə. Evlər kubçalıdır. Bütün kommunal xətlərlə təchiz olunub. Qiyməti də bazara uyğun, çox münasibdir. Yəni, 3 otaq, mətbəx, hamam tualet, dayanacağa yaxın. Balaca da oturmağa həyəti var. Yəni, ev yaxın günlərdə döşəməsi laklanıb, qapılar qoyulub, alıcıya təhvil veriləcək. Hörmətli izləyicilərimiz, yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.